Abşeronlu şagirdlər qədim Gəncəyə yola salındı. Məktəblər Xırdalan şəhərində yerləşən Heydər Əliyev parkında ümummilli liderin abidəsini ziyarət edib, önünə gül dəstələri düzdülər. Heydər Əliyev mərkəzində keçirilən yola salma mərasimində çıxış edən Abşeron rayon İcra Hakimiyyəti başçısının müavini Faci Əbrayılov ölkəmizi tanıyaq layihəsinin əhəmiyyətindən danışdı. Bildirildi ki, tur aksiya ölkəmizin tarixinin, mədəniyyətinin, adət-ənənələrinin, müstəqillik illərində əldə olunmuş nailiyyətlərin dərindən öyrənilməsində, tədrisdə qazanılan nəzəri biliklərin möhkəmlənməsində önəmli rol oynayacaq. Səfərin xoş təəssüratları şagirdlərin mənəvi zənginliyini daha da artıracaq. Daha sonra Abşeron rayon təhsil şöbəsinin müdiri Nazilə Məmmədova çıxış edərək bildirdi ki, məktəblər tur aksiyanın gedişatı ilə bağlı tam təlimatlandırılıblar. Məktəbləri 4 müəllim və 1 həkim müşahidə edir. Vurğulandı ki, Prezident İlham Əliyevin təşəbbüsü ilə reallaşan və hər kəs tərəfindən bəyənilən ölkəmizi tanıyaq layihəsi gənc və yeniyetmələrin vətənpərvərlik tərbiyəsinin daha da yüksəldilməsində, dünya görüşünün formalaşmasında mühüm rol oynayacaq. Abşeronlu tur aksiya iştirakçıları 4 gün ərzində Gəncə şəhərində, eləcə də Şəmki rayonunda gəzməli, görməli yerlərə ekskursiya edəcəklər. Məktəblər ölkəmizi tanıyaq layihəsində iştirak etməklə vətənimizin tarixi məkanları, bölgələrimiz sosial-iqtisadi həyatı barədə zəngin bilik əldə edəcəklərinə əmin olduqlarını vurğuladılar. Sonda şagirdlər avtobusla Gəncəyə yola düşdülər. Gülü Əli Quliyeva, Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.